Herkesi kanalımdan salamlayıram. Değerli izləyicilər, bugün çox ləzzətli, darsınlı bulkalar hazırlamışam. Siz də bu cür gözəl, ləzzətli, ətirli bulkalar hazırlamaq istəyirsinizsə, videonu sona dək izləyin. Əvvəlcə xəmiri yoğururam. Deməli, bir qaba əlavə edirəm 1 stəkan isti süd, 200 qramlıq stəkan, xrustal stəkan, 1 stəkan isti su, əli yandırmayacaq qədər istilikdə, yarım stəkan şəkər tozu, yarım stəkan duru yağ, 1 ədəd ağlı sarlı yumurta, 1 çay qaşığı duz, 1 xörək qaşığı quru maya, 1 çay qaşığı da vanil. Bunlar bir-birinin üstündən əlavə edirəm. Hamısı bir yerdə yüngülvari qarışdırıram. Sonda unu əlavə edirəm. Unu da hissə-hissə əlavə edib xəmiri yoğururam. Bizim burada 1 kiloqram unumuz var. Buna əvvəldən eləmişəm. Hissə-hissə unu əlavə edib xəmiri yoğururam. Tövsiyə edərdim ki, sizlər də bu formada hazırlayın. Yəni unu hissə-hissə əlavə edin ki, ola bilər 1 kiloqram un işdən axıra qədər çox gələ bilər. Yəni yumurta böyük kiçiliyi ilə asılıdır, unun keyfiyyətindən. Mən burada tam 1 kiloqram unun hamısını istifadə elədim. Xəmiri yoğurdum. Xəmiri yoğurduqdan sonra üzərinə 100 qram kərə yağını da istilətdim, əritdim. Əlavə elədim xəmirin üstündən və yağı xəmirə yedirdirəm. Otaq temperaturunda da ola bilər yağ. Kərə yağıdır burada. Yəni bilirsiniz ki, bütün şirniyyatlara kərə yağı qatılanda çox dadlı, ləzzətli olur. Xəmiri bazardıqca çox yoğururam. Tam yoğurduqdan sonra da üzərini bir salafanla örtüb bir kənarda gözlədirəm. Hardasa 1 saat xəmir mayalansın. İçliyi hazırlayıram. 1 stəkan şəkər tozu, 2 xörək qaşığı darçın, 100 qram da kərə yağını əritmişəm. Tam dağ eləməmişəm. Sadəcə əritmişəm və əlavə edirəm şəkər tozunun üzərindən, qarışdırıram. Bunları da bir kənara qoyuram, xəmir hazır olana qədər, yəni içliyi hazırlayıram. Dəyərli xanımlar, heç narahatçılığa səbəbi yoxdur. Yəni içliyi hazırlayanda şəkər tozu birdən əriyər, xəmir gələnə qədər və yaxud yuxanı yayana qədər. Heç də elə deyil. Yağın içərisində olduğu üçün bu şəkər tozu yəni ərimir. Elə içliyi hazırlayıb bir kənarda gözlədim. Qalsın. Xəmirimiz burada mayalandı. Adətən mən xəmiri 2 dəfə, 3 dəfə mayalandır, çəngəliyirəm, yenidən gəlir, yəni bulka xəmirini, onda daha gözəl alınır. Burada vaxt az idi deyə elə bir dəfə elə mayalandı, bir dəfəyə də kündələdim də, yəni ikinci dəfə, üçüncü dəfə gözləmədim, çəngəliyib. 2 hissəyə ayırıb eyni boyda kündə ayırdım və kündələri bir-bir yayıb hazırladığım darçınlı içliyi yuxanın arasına çəkəcəm, üzərinə çəkəcəm. Təbii ki, burada 2 kündə eləmişəm, onu bir kündə də böyük kündə eləyib, böyük yuxa açmaq olar. Lakin mənə belə rahat olduğu üçün 2 hissəyə böldüm, 2 dəfəyə yaydım. Gördüyünüz qalınlıqda, yəni çox nazik olmasın. Yuxanı yaydıqdan sonra həmən ki, darçınlı içliyi hazırladım. Həmən içliyi tən yarısını yuxanın üzərindən eyni bərabər olmaq şərti ilə yayıram yuxanın üzərinə və bu formada fırladıram. Burada da diqqət edin ki, fırladanda boşluq çox olmasın. Yuxanın arasında da çox boş olmasın ki, sobada bişəndə o biraz ki qalxır, üstü sürüşüb qaçmasın. Bu formada rulon formasında fırladıb və 2 barmaq enində kəsirəm. Təbii ki, bunun da böyük kiçiliyi sizin özünüzdən asılıdır. Nə boyda istəsəniz kəsə bilərsiniz. Amma elə 2 barmaq ölçüsündə kəsmək çox gözəl ölçüdür. Deməli, bir kündədən 10 ədəd bulka alındı. Kəsəndən sonra da yuxaları, bax burada yuxanın kənarı var ki, onu mən qatlayıram bulkanın kündənin alt hissəsinə. Bax bu qaydada, ona görə onu eləyirəm ki, alt hissəsinə həm sobada bişdikcə alt hissədə şəkər tozu əriyib, yanıb yapışmasın bulkanın altına. Həm də ki, bişdikcə yuxanın qırağı, bulkanın qırağındakı yuxa açılmasın da, belə bulku tam açılıb əyri görünməsin.
Eyni qaydada 2 gündən ikisini də yaydım. İçliyi 2 hissəyə bölmüşdüm. İçərisinə də içliyini yığıb hərəsindən 10 dənə bulka alındı. Yəni toplam bizim burada 20 ədəd bulkular alındı. Üzərinə salafan listə yığıram. Üzərinə salafanla örtürəm ki, yenidən kündəyə gəlsin. 1 ədəd yumurtanı da ağlı sarılı, da sarısını ağdan ayırmıram. Ağlı sarılı çalıb bulkaların üzərinə çəkirəm. Əvvəlcədən də qızdırılmış sobaya, deməli əvvəlcədən də sobanı qızdırmışam. 180 dərəcəli sobada bulkuları qoyuram. Bişsin, alt-üst qızarana qədər. Yəni çox iti xodda qoymuram, çox da zəif xodda qoymuram da. Yəni mənim sobamın hardasa qoğal bişirdiyiniz dərəcə, sizin sobalarda qoğalı hansı dərəcədə bişirirsinizsə, bax həmin dərəcədə də bulkuları alt-üst qızarana qədər bişirirəm. Gördüyünüz kimi çox gözəl bulkalar alınıb. Adətən bu bulkaları deməli bir listə yeyil. Məsələn 20 dənə burada bulkudur. Mən onu 2 dənə listə bişirmişəm. Onun ikisini 20-nin toplam hamısını bir listədə bişirmək olur. Onda bulkalar bir-birinə yapışır. Yəni o da gözəl olur. Və sonda üzərinə icing, nə bilim, qaymaq hazırlayıb əlavə eləyirlər. Bu dəfə mənim nəvəm üzəri icingli istəmədi. Ona görə ki, məktəbə aparır bulkulardan. Yəni üstü şirəli istəmədi olsun da. Elə sadəcə bu formada sadə istədi. Onun istəyi ilə də hazırladım. Çox da gözəl, ləzzətli, yumuşaq, pambıq kimi bir bulkalar alındı. İnşallah ki, siz də bəyəndiniz. Hələlik.